Məsələn, yeməyi bişirməyibsə və əri gəlib vaxtında yeməyin bişmədiyini görəndən sonra onun üzərinə acıqlanıbsa, bunu qadın normalda zorakılıq kimi hesab etməyə bilər və biz ona sual verəndə məişət zorakılığına məruz qalmısanmı? O cavab verəcək, yox. Amma cavab verirsən, sən yemək bişirməsən, sənə gəlib qaş-göz eləyəcək, öldürəcəyi, sən buna görə qorxu keçirəcəksən, o sual çox güman ki, çoxu yazacaq ki, hə. Biz hara gedirik, nə etməliyik? Bu suallara biz cavab vermək üçün bizim üçün lazımdır bilək ki, nə baş verir? Yəni, nə baş verir? Və nə baş veriri öyrənmək yalnız məlumatların toplanmasından keçir. Azərbaycan Avropa Konvensiyası olan İstanbul Konvensiyasının üzvü deyil, təəssüf ki. Həmin konvensiyanın 11-ci maddəsi ölkələrin üzərinə 11-ci maddəsində öhdəlik qoyur ki, sən qadın haqlarını qorumaq üçün gender əsaslı zorakılıqdan, məişi zorakılıqdan insanları qorumaq üçün məlumatları toplamısan. Bununla yanaşı, amma Azərbaycanın öhdəlik daşıdığı başqa bir konvensiya var. BMT-nin qadınların qarşı ayrı-seçkinin bütün formalarının ləğvi konvensiyası və bu konvensiyanın özü də ayrı-seçkinin ləğvi ilə bağlı tədbirlərin görülməsini nəzərdə tutur və eyni adlı BMT-nin komitəsi öz tövsiyələrində, 33 saylı tövsiyəsində, hansında ki, o deyir ki, qadınların ədalət mühakiməsinə çatımlığını təmin edilməsi barədə bir tövsiyəsi var. Eyni zamanda 35 saylı yenilənmiş bir tövsiyədir qadınlara qarşı zorakılığın aradan qaldırılmasına dair tövsiyələri nəzərdə tutub. Orada göstəricilərlə göstərir ki, dövlət qadın haqlarının təminatı üçün mütləq və mütləq məlumatları toplamalıdır. Və bu məlumatlar nə üçün toplayırıq və hansı məlumatlardır? Qarşıda gələn bir neçə dəqiqə ərzində mən sizə bunları danışacağam. Qadın haqlarının təminatı üçün biz qadınlara qarşı ayrı-seçkiliyin olub-olmadığını müəyyən etmək, yəni bu üçün faktları toplamaq və bu məlumatları əldə edə bilərik. Biz qadınlara qarşı törədilən zorakılıq hallarının qarşısını almaq üçün bu məlumatları toplayırıq və eyni zamanda mübarizəmizin nə qədər səmərəli olduğunu müəyyən edə bilməyimiz üçün məlumatları toplayırıq. Və bizim məlumatlar əsasən inzibati və sorğu məlumatları. İnzibati məlumatlar dövlətin əsasən əlindədir. Yəni, inzibati məlumatlar o məlumatlardır ki, vətəndaş gedir, müraciət edir və onun bütün müraciətləri barədə məlumat, ona necə baxılıb, necə həll olunub, onun məsələsi, bütün bu haqda o kateqoriyalarını sizə irəliləyən dəqiqələr deyəcəm, inzibati məlumatlar kateqoriyasına daxildir. Sorğu məlumatları isə o məlumatlardır ki, onu dövlət və yaxud qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyəti üzvləri sorğu vasitəsilə insanlar arasında keçirir və məlumatlar toplayır. Və niyə görə biz inzibati, niyə görə bəzən isə sorğuya üst tuturuq, buna da baxmalıyıq. Və bu məlumatların bizə fayda verə bilməsi üçün zəruri olan məsələlərdən biri bunun davamlı olmasıdır. Yəni, müntəzəm bu məlumatlar davamlı, keyfiyyətli şəkildə toplanmalıdır ki, bizə lazım olan gələcəkdəki təhlilləri və araşdırmaları apara bilək. İnzibati məlumatlar, məsələn, biz əgər tutaq ki, mülki işlər üzrə məlumatlardan danışırıqsa, mən təəssüf ki, qadın haqları üçün məlumatların toplaması ancaq hüquqşünas baxımından, yəni hüquqi baxımdan izah edəcəm. Çünki ixtisasım bu tərəfdəndir. Onun sosial, demoqrafik və digər araşdırmaları da mümkündür. Amma bu ixtisas sahəmə daxil olmadığına görə geniş məlumat verə bilməyəcəm. Məsələn, biz əgər mülki hüquqla bağlı məsələlərə baxırıqsa, tutaq ki, Dövlət Reyestr Xidməti, Daşınmaz Əmlakın Dövlət Reyestr Xidməti belə bir məlumat paylaşmalıdır. Azərbaycanda daşınmaz əmlakın mülkiyyətçiləri, sahibləri, istifadəçiləri cinsinə görə kimlərdir? Neçə faizini kişilər, neçə faizini qadınlar təşkil edir? Bu məlumatlar bizdə hazırda varmı? Yoxdur.
Paylaşılırmı? Paylaşılmır. Yəni dövlətin məsələn ən sadə bir şeydir ki, biz mülki sahədə onda müəyyən edə bilirik ki, qadınlar mı daha çox daşınmaz əmlak sahibidir, yoxsa kişilər mi daşınmaz əmlak sahibidir? Və yaxud Baş Dövlət Yol Polisi öz məsələn bir sorğu da göndərib bunu əldə edə bilərik və kimsə bunu edib bizimlə paylaşsa bu çox qəşəng ola bilər ki, nəqliyyat vasitələrinin neçəsi kişilərə məxsusdur, neçəsinə qadınlar sahiblik edir və yaxud mülkiyyət hüququ əsasında ona məxsusdur. Bu mülki hissəsi və yaxud vərəsəlik. Tutaq ki, biz müraciət edirik Ədliyyə Nazirliyinə və yaxud Ədliyyə Naziri yaxşı olardı ki, onu öz səhifəsində bölüşərdi ki, vərəsələr Azərbaycanda kişilərə daha çox vəsiyyət edilir əmlak, yoxsa qadınlara? Vərəsələr nəhayətdə qadınlar daha çox öz vəsiyyətnamə üzrə və yaxud da ki, qanun üzrə vərəsəlik açılan hallarda imtina edirlər öz paylarından, yoxsa kişilər imtina edir? Kimin xeyrinə imtina edirlər? Biz bu halları müəyyən etməklə ümumilikdə Azərbaycanda müəyyən edə bilərik ki, məsələn, mülki hüquqlar sahəsində daha çox kişi, biz deyə bilərik ki, biz ehtimal edirik ki, kişilərin daha çox bu sahədə daşınmaz əmlakı var, vərəsəlik onlara verilir və s. və l. Amma bu dataların əlimizdə olması həm də bizim əsaslandırmamız, təhlillərimiz və bu məsələ üzərində işləməyimizə çox yaxşıdır və bunu bir kateqoriya kimi götürə bilər. Və yaxud pensiyalar. Sosial Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri o öz səhifəsində bizimlə paylaşmalı olan məlumatlardan biri pensiyaçıların cinsinə görə məsələn orta aldığı pensiya məbləği. Biz baxaq ki, kişilər daha çox orta adam başına daha çox məsələn əmək pensiyası nə qədər alır, müavinət necədir və s. Bu pensiyada öz fərqini göstərirmi? Mənim ehtimalım ondan ibarətdir ki, və dünyada bu onu göstərir ki, bir qayda olaraq qadınlar evdə işləyir, onların pensiya kapitalı olmur, kişilər işləyir və sosial onun deməli kapitalı olur və gələcəkdə də pensiyaya çıxanda onlar daha çox pensiya alırlar. Və məsələn ailə başçısını itirməyə görə bizdə pensiya kateqoriyası var. Çox güman ki, məsələn mən bir qayda olaraq eşidirəm ki, rəhmətə gedəndən sonra arvadı onun pensiyasını alır, çünki öz pensiyası onun pensiyasından aşağıdır. Biz buna baxa bilərik ki, məsələn, bu hallar necə? Yəni pensiyaçı qadınların pensiyaçı kişilərdən fərqi, vəziyyəti nədir? Bax, bunu biz qiymətləndirə bilərik. Bunlar belə ümumi mülki məsələlər üzrə. Keçək zorakılıq məsələlərinə və daha çox cinayət hüququ üzrə toplanmalı olan məlumatlara. Biz Azərbaycanda Dövlət Statistika Komitəsinin saytına daxil olanda biz orada bir sıra məsələn gender statistikası var. Yazsanız çıxır. Və gender statistikasında orada məişət zorakılığına məruz qalan şəxslərin cinsinə görə bölgüsü var. Əladır, biz ona hər il baxırıq və bu müntəzəm aparılır, yaxşıdır. Amma orada çatmayan nə məlumatlar yoxdur? Bu məlumatlar təfsilatlı və alt kateqoriyalara bölməlidir. Təkcə cinsinə görə yox, həm də şəxslərin yaşına görə bölgüsü, coğrafiyaya görə bölgüsü. Biz baxmalıyıq ki, Azərbaycanda məişət zorakılığı ilə bağlı coğrafiya necədir, hansı bölgədə daha çox baş verir və yaxud da ki, biz bu İşlərdə şəxslər arasındakı münasibətlər. Bilməli ki, bu daha çox intim partnyorlar arasında mı baş verir? Ər, arvad, sevgili, nişanlı, yoxsa nə bilim, digər ailə üzvləri, qardaş, ata, bacı, qardaş və s. və l. Yəni bu alt kateqoriyalar, yəni əsasən bizim və BMT-nin o adı çəkilən komitələrinin tövsiyə elədiyi məlumat odur ki, biz cinsinə görə bu müəyyən qədər var, amma biz məsələn cinsinə görə Azərbaycanda əlavə axtarmalıyıq. Hansı? Məişət zorakılığı var, qadınlara qarşı gender əsaslı zorakılıq. Məsələn, bununla bağlı ayrıca cinsinə görə ayrılmış bir femisidlər. Biz baxırıq ki, qadınların ölümü nə qədərdir? Məsələn, qadınlara qarşı zorakılığı görə bilirik. Amma qadınlara qarşı gender əsaslı zorakılığı görə bilirikmi? Bunun fərqi ondadır ki, bir var ki, zərər çəkmiş qadındır. Biz bütün o cinayətləri götürürük ki, onun zərər çəkmişi qadındır. Bu qadınlara qarşı zorakılıq. Bir də var ki, qadınlara qarşı gender əsaslı zorakılıq. Onun digərinə fərqi odur ki, sən bu cinayətin qurbanı məhz qadın olduğuna görə olmusan. Yəni qadın olmasaydı zərər çəkmiş, o həmin cinayətin qurbanı olmayacaqdı. Ona görə
biz gender əsaslı zorakılıqla bağlı biz məlumatlar toplamalıyıq və o bölgüsünü aparmalıyıq. Plus yaş. Burada biz az yaşlıları müəyyən edə bilməyimiz üçün ki, nə qədər burada az yaşlıya təsir edir. Üçüncü, biz müəyyən eləyirik coğrafiyasını, harda yəni baş verib hadisələr və biz əsasən preventiv tədbirlərimizi hara yönləndirməliyik və dördüncü, sonuncusu bu siyahıda ola bilər münasibətlər ki, yəni bunlar əsasən hansı münasibətlərdə olan şəxslər arasında, yəni bu zorakılığın məişət yoxsa digər gender əsaslı zorakılıq olub-olmamağını müəyyən eləmək üçün. Həmçinin, məsələn, biz münasibətləri müəyyən eləyə bilsək, dünən biz müzakirə eləyirdik ki, mühafizə orderlərinin verilməsini, əhatə dairəsini kimlərə etməliyik? Biz bu qanuna əslində körtəbii dəyişikliklər təklif edirik. Niyə görə? Bizim əlimizdə ölkədə baş verən bütün məişət zorakılığı, gender əsaslı zorakılıqla bağlı şəxslərin hansı münasibətdə olmaqları barədə məlumat olsa, biz başa düşərik ki, həmin o qanunun əhatə dairəsi hamısını mı əhatə edir, yoxsa yox? Məsələn, aydın məsələdir ki, orada yazıblar ki, mühafizə orderi birgə yaşayan qohumlar arasında biri digərinə zorakılıq törədərsə, o məişət zorakılıqdır və onda verilir, hə? Və yaxud məişət zorakılığından qorunur. Birgə yaşamırsa, Azərbaycanda azdırmı ki, məsələn, xalası oğlu, əmsi oğlu, dayısı bir yaşamırlar, amma onlar məhz bu münasibətdə olduqlarına görə gəlib özlərini ailənin kişisi hesab elədiklərinə görə xalasına, qızına hansısa bir məhdudiyyətlər qoya bilər və yaxud ona zorakılıq törədə bilər və bu münasibətləri biz bildiyimiz qədərini gedirik. Amma bu münasibətlərin məsələn böyük bir araşdırılmasına ehtiyac var ki, onlar yəni araşdırılsın, müəyyən olunsun. Bu kateqoriyaları toplamaq üzrə əsasən bu məlumatları bizə kimlər toplamalı? Daxili İşlər Nazirliyi toplayır, ondan sonra Ailə Qadın Komitəsinə müraciətlər var, Ombudsmana müraciətlər var. Hətta burada Əmək Nazirliyi müəyyən qədər ona sosial xidmətlərinə görə müraciət edənləri, sonra Səhiyyə Nazirliyində ciddi işlər görülməlidir və onlar bu məlumatları birləşdirməlidir. Çünki Səhiyyə Nazirliyinə məsələn, çox qadın özünü intihara cəhd eləyir və gedir düşür, orada onu zəhərlənmə kimi qeydə alırlar. Və əslində isə bu halların qeydə alınması ona gətirib çıxarır ki, biz müəyyən bir əmsalları da qiymətləndirə bilərik ki, neçə qadın tutaq ki, başına nə bilim evdə hadisə gəlib və yaxud intihara cəhd edib və s. o neçəsi şikayətə gedib, neçəsi dövlətə müraciət eləməyib, şikayətdən geri çəkilib. Eyni zamanda biz bu sorğuların vasitəsilə, məsələn, bunu vətəndaş cəmiyyəti üzvləri, qeyri-hökumət təşkilatları da apara bilər, amma xeyli resurs tələb eləyən işdir. Çünki o sorğular vasitəsilə, məsələn, aparıla bilər ki, müəyyən suallar verilə bilər ki, zorakılığa məruz qalırsınız. Ümumi bizdə məsələn müəyyən yazanda ki, siz məişət zorakılığına məruz qalırsınızmı? Adamlar bu suala cavab verirlər ki, yox. Birisi bilmirik məişət zorakılıq nədir. İkincisi də ki, o bir çox zorakılığı da o zorakılıq hesab edən. Bu qadınların çoxu bilmir ki, istismara necə məruz qalıb. Məsələn, o bilmir ki, ondan evin bütün günü ev işlərini görmək, ev işlərini görməsə o cəzalanır. Məsələn, yeməyi bişirməyibsə və əri gəlib vaxtında yeməyin bişmədiyini görəndən sonra onun üzərinə acıqlanıbsa, bunu qadın normalda zorakılıq kimi hesab etməyə bilər və biz ona sual verəndə məişət zorakılığına məruz qalmısanmı? O cavab verəcək, yox. Amma cavab verirsən, sən yemək bişirməsən, sənə gəlib qaş-göz eləyəcək, öldürəcəyi, sən buna görə qorxu keçirəcəksən, o sual buna güman ki, çoxu yazacaq ki, hə. Və biz burada məsələn evdə istismarı müəyyən edə bilərik və digər bu kimi hallar və bu sorğular həm də nəyə yaxşı yarayır? Bu sorğular həm də onun üçün çox yaxşıdır ki, biz deməli zorakılıq hallarını müəyyən eləyirik və həmçinin o əmsal, geri çəkilmə əmsaldır. Yəni dövlət bizə paylaşır ki, filan məlumatlar üzrə mənə bu qədər müraciətçim var və biz müəyyən edirik ki, bu müraciətçidən kənarda qalan nə qədər zorakılıq qurbanı var. Məsələn, biz bunu sorğular vasitəsilə və yaxud dövlət özü əslində konvensiyaların elə hər ikisində, o BMT-nin konvensiyasında o tövsiyələrə əsasən deyə bilirik ki, dövlətin öhdəliklərindən biri
bu sorğulara resurs ayırmaq, bu inzibati məlumatları təkcə toplayıb öz balası kimi gizlədib saxlamaq yox, onu bizimlə paylaşmaq, bu çox vacibdir və hətta bunu informasiya, yəni kommunikasiya texnologiyaları vasitəsilə internet saytında açıq-aydın bütün ekspertlərə çatımlı olacaq bir şəkildə paylaşmalıdır ki, bunu akademik çevrələr, ekspertlər, hüquqşünaslar, vəkillər və s. və həmçinin siyasətçilər təhlil eləyə bilsin və müəyyən yəni məlumatları əldə eləyə bilsin. Eyni zamanda digər məsələn məlumatlar biz siyahısına nə daxil ola bilər? Ümumilikdə biz baxsaq ki, Qadınlar Ədalət Mühakiməsinə çatımlığı baxımından bu məlumatlara daxil ola bilər. Məsələn, qadın və kişi vəkillərin ümumi sayı nə qədərdir? Onlar cinsinə görə, yəni bölgü necədir? Bu barədə məlumatı biz kollegiyanın saytına girəndə müəyyən edə bilirik. Coğrafiya üzrə necə bölünüb? Bu yoxdur. Məsələn, bu hansı coğrafiyadır? Lənkəranda neçə qadın vəkil var, neçə kişi vəkil var, Zaqatalada neçədir, Naxçıvanda necə? Biz bu məlumatların çatımlığı ilə müəyyən edə bilərik ki, qadınların hansı bölgədə daha çox ehtiyacı var. Hüquqşünaslar, hətta təkcə vəkillər yox, həmçinin hüquqşünasların belə bir reyestri olmalıdır. Amma təəssüf ki, o ümumiyyətlə yoxdur. İkinci, bizdə məsələn, ədalət mühakiməsi orqanları. Ədalət mühakiməsi orqanları, yəni ki, bütün hüquq mühafizə orqanlarında, bütün çinlərdə, bütün səviyyələrdə qadınların təmsilçiliyi, prokurorluqda nə qədər qadın təmsil olunur, polisdə ümumi nə qədərdir, qadın nə qədərdir, onlar hansı vəzifələrdədirlər, hakimlər. Mühakimə statistikası var. Siz əgər statistika komitəsinin saytına daxil olsanız, orada var. Məsələn, parlamentdə neçə qadın təmsil olunur, biz bunu görə bilirik. Amma məsələn, digər məlumatlar, tutaq ki, prokurorluq orqanı və yaxud da ki, müdafiə sahəsində, hərbdə nə qədər qadın var, onların neçəsinin hansı rütbəsi var. Biz bunlarla bağlı məsələn, əlavə məsələn, buna məşğul olub sorğular göndərib və o məlumatları toplayan insanlar olsa, bu çox yaxşı ola bilər. Eyni zamanda bizə təkcə ədalət mühakiməsi ilə bağlı dedik, həmçinin şikayətçilərin o dediyim kimi, bax bu kateqoriyalar üzrə təkcə zorakılıqla bağlı yox, ümumiyyətlə müraciətlər. Məsələn, ola bilər ki, elə boşanma işlərinin özünün çoxunda, yəni müraciətçilər kredit münasibətləri üzrə daha çox kim gəlir, şikayət eləyir və s. və axır. Ümumiyyətlə məhkəmələrdə, dövlət orqanlarının müraciətçilərin bölgüsü necədir? Ümumiyyətlə qadınlar, bəlkə biz o rəqəmlərə baxanda müəyyən edəcəyik ki, ancaq kişilər gedir də, məsələn, ərizələri yazmağa, müraciətləri və böyük əksəriyyət qadınlar bəlkə heç vaxt gedib bir dövlət orqanının qapısını da döymür və bu bölgünün də olması məsələn çox yaxşı olur. Digər bir məsələ, biz müəyyən zorakılıq hallarına yenə də qayıdarkən, genlər əsaslı zorakılıq hallarına biz ümumilikdə bildik, Statistika Komitəsinin saytına girdik və baxdıq ki, qadınla kişilər arasında məişət zorakılığı fərqi nə qədərdir. Amma bəs nə qədər şikayət edib? Məsələn, əgər orada deyilirsə 1000 neçə, 1300 nə qədər istəyəsən, ümumi özdə ki, cinayət işi, məişət zorakılığı sahəsində cinayət törədilən cinayət işləri ilə bağlı zərər çəkmişlərin sayı bu qədərdir. Tamam, biz bunu bildik. Bəs neçəsi müraciət eləmişdi? Siz neçəsinə bununla baxıldı? Neçəsi ərizəsini geri götürdü? Neçəsinin ərizəsi geri qaytarıldı? Neçəsinin işi üzrə xitam verildi? Biz buna baxanda onda biz burada artıq effektivliyi sorğulayırıq ki, bizim yəni şikayətçilərinin çoxmu işlərinə baxılır. Ondan sonra biz eyni zamanda ədalət mühakiməsinin keyfiyyətini qiymətləndirmək üçün suallar veririk. Bu işlərdən neçəsi üzrə, şikayətlərin neçəsi üzrə məhkum etmə var? Neçəsi üzrə ümumiyyətlə araşdırma aparılıb və neçəsi üzrə hökm var, qərar var. Bunların sanksiyaları nələrdir? Məsələn, bu yaxınlarda biz təsadüfən belə baxırdıq. Demək, bir kişi başqa bir kişini qan qisasına görə öldürüb və üstündə də qanunsuz olaraq bıçaq daşıyıb. O icazə verilməyən bıçaqlar. Və buna 18 il iş verilib.
Başqa bir hökmə baxırıq. Eyni məhkəmədə bir kişi 2 qadını öldürüb, nənəsini və anasını öldürüb və o kişiyə də 18 il iş verilib. Biz bu statistikaları çıxarmaqla hökmlərdə sanksiyaları müqayisə eləməklə baxa bilərik ki, bizim dövlət orqanları, hakimlər, məhkəmələr ümumiyyətlə bu sanksiyaları verəndə də mi ayrı-seçkiliyə yol verirlər? Ehtimal edirəm ki, yol verilir. Amma bunu söyləyə bilmək üçün bizim o dataya ehtiyacımız var. Və yaxud da ki, biz kişi kişini döydü, kişi qadını döydü. Bunların sanksiyalarında fərq nə qədərdir? Bax, bu məsələlərin də məsələn araşdırılması çox yaxşı bizə təhlillərə imkan verə bilər ki, bu sahədə də işləyək. Eyni zamanda işlərə baxılma müddəti. Bunun biz məhkəmə monitorinqləri vasitəsilə edə bilərik. Tutaq ki, hansısa bir neçə кейs götürürük iş, cəlb eləyirik adamları, məsələn, bir neçə nəfər yığışırıq gedirik və davamlı monitorinq aparırıq ki, qadına qarşı törədilmiş bir cinayətin məhkəmə baxışı nə qədər davam elədi. Onu müqayisə etmək üçün baxa bilərik ki, kişiyə qarşı törədilən bu cinayətində orada əlbəttə detallar olacaq, amma aşağı-yuxarı biz bunu müqayisə edə bilərik və həmçinin də o ədalətə çatana qədər, məsələn, indi femisid hallarında çıxma şərti ilə qalanlarında şəxs zərər çəkmiş sağdır və o özü o ədaləti gözləyir ki, ona qarşı törədilmiş cinsi zorakılıq işinə tez bir zamanda baxılsın və şəxs cəzaya alsın və yaxud da ki, digər bir döyülmə halında, sağlamlığına ziyan vurulma hallarında. Mən döyülmə deyəndə, yəni sağlamlığa ağır zərər vurma və bizim o Cinayət Məcəlləsinin nəzərdə tutulduğu dərəcədə deyirəm. Döyülmə belə sadədə bizdə inzibati xətadır və sadəcə cərimə ilə deyəsən başlarını savururlar. Və məsələn o hallarda da o qadınlar bu prosesi, məsələn ən azından ədalət biz məhkəmə prosesini monitorinq eləməklə məhkəmənin başlamağı ilə bitməyi arasında müddətləri çıxara bilsək ki, Azərbaycanda ortalama məhkəmənin müddətləri bu qədər davam eləyir. Filan maddələr üzrə kişilərdə belədir, qadınlarda məsələn bəlkə eynidir, bəlkə də fərqlidir. Bu müddətlər artıq o şikayətçi də biləcək ki, məsələn, sabah mənə yaxınlaşan şikayətçi mən deyəcəm ki, sənin işin üzrə gözlənilən ortalama statistika budur, ölkə üzrə budur, Bakı üzrə budur və səni bu gözləyir. Və yaxud mühafizə orderləri. Biz mühafizə orderlərinin dərhal verilməsindən danışırıq, amma biz də bir ildən sonra verilən mühafizə orderi, 30 günlük mühafizə orderini bir ildən sonra verilən halları ilə çox rastlaşırıq. Və biz bu inzibati məlumatları dövlət orqanları bizimlə paylaşmalıdır. Şəxsin, vətəndaşın müraciət elədiyi gündən onun mühafizə orderini aldığı günə qədər nə qədər müddət keçib və bu nə qədər səmərəlidir. Biz artıq başa düşürük ki, o sahədə bu problemlər var. Biz bir neçə vəkillər ki, hansı vəkillərini işləyirik, onlardan biz bu problemləri işləyirik və yaxud qadınlarla işləyirik, müraciət edilir. Bu işlərdə biz o problemləri eşidirik və görürük ki, bu həddindən artıq uzun müddət çəkir və qadın artıq mühafizəsi belə, yəni belə də öz ümidinə qalıb. O mühafizə orderinin verilməsi də sadəcə belə xarakter daşıyır, formal çıxır. Çoxu da hətta gəlib evə ünvanına çatana qədər də onun müddəti də bitmiş olur. Bu bir başqa problem. Ona görə bu müddətlərin, yəni biz hesablaya bilsək, çox yaxşı. Eyni zamanda kompensasiyalar. Bizdə ümumiyyətlə problem ondadır ki, biz ümumiyyətlə kompensasiyaları çox az halda tələb edirik. Qadınlar başqa məsələn bərpa vasitələrini çox az tələb edirlər və verildiyi halda necədir? Məsələn, qadın ona vurulmuş mənəvi ziyana görə nə bilim 30 min, 50 min, 100 min tələb edibsə, ona nə qədər ödəniş məhkəmə kəsib? 1000 manat, 500 manat nə qədər kəsib? Yəni biz bu kompensasiyaların da məbləğlərini müəyyən etməklə ümumilikdə ədalət mühakiməsi sisteminin bir növ qiymətləndirməsini aparırıq. Və bu inzibati məlumatlarla yanaşı sorğu məlumatlarında da bir məsələni də biz aydınlaşdıra bilərik. Tutaq ki, sosial və mədəni inanclar hansılardır ki, o gətirib zorakılığa, qadın haqlarının pozulmasına, gender bərabərsizliyinə gətirib çıxarır. Məsələn, mən gələndə indi bugün taksi ilə bütün yol boyu
məşhur meyxanaçımızın meyxanaları davam edirdi və orada konkret görünürdü ki, səni öldürərəm, ondan sonra mən şirəm, mən nə bilim pələngəm, sən çiçəksən, sən kəpənəksən. Bu kimi sözlərlə, yəni ki, cəmiyyətdə sevilir və bu inanclar və şeylər var. Biz elə təkcə folklorumuzu araşdırmaqla da bu məsələni müəyyən edə bilərik və yaxud da ki, sorğular vasitəsilə də o məlumatları çıxara bilərik ki, bizdə yəni zorakılıq, o güclülük, o aqressiya nə qədər kişilər üçün yol veriləndir, nə qədər onlardan gözləniləndir və o tələb ediləndir kişilərdən və bəlkə ona görə də bizim həbsxanaların 90% ancaq kişilərdir, hə? 10%-ni cəmi, hətta ondan az 6%-ni qadınlar təşkil eləyir və bu aqressiyanın səbəbi nədir? Bu aqressiya ilə biz necə işləməliyik? Və yaxud da ki, biz məsələn hökmləri götürüb araşdırsaq biz görə bilərik ki, qadınlara qarşı zorakılıq hallarında məsələn patoloji qısqanclıq, kişilərin patoloji qısqanclığı nəticəsi femisidə gətirib çıxarır, qadınların öldürülməsinə gətirib çıxarır. Məsələn biz onu müəyyən etməklə patoloji bəlkə qısqanclıqla başlamalıyıq işləməyə. Ki o bir var normal qısqanclıq ki, insanlar bir-birlərini normalda qısqanır, bir də özündən uydurur. Özündən uydurur ki, hə sən belə bu tərəfə baxdın, deməli sən o kişiyə baxmışdın və yaxud telefonda nəsə belə zəng gəlmişdi. Mən bunu yuxuda görmüşdüm və bu həqiqətdir və bu ciddi patoloji qısqanclıq məsələləridir və heç bir sübuta dayanmır. Heç əlində də sübut yoxdur və bu qısqanclığın nəticəsində qadınlar ölür. Sosial işçilərlə danışanda onlar təsdiq edirlər ki, böyük bir əksəriyyəti bu var. Biz bu sorğularla və yaxud inzibati təhlillərlə məlumatlar təhlil edərkən, məsələn, biz əgər cinayətin motivini məişət zorakılıq keyslərində birdən araşdırsaq, biz ciddi bir araşdırmalar ortaya qoya bilərik ki, nələr müəyyən olmalıdır. Eyni zamanda biz bu araşdırmaları edərkən məxfilik və beynəlxalq standartları gözləməliyik ki, məxfilik qorunmalıdır. Yəni ki, bu məlumatlar, məsələn, mən hər hansı bir sığınacaq yaratmışam, sığınacağam və yaxud bir yardım mərkəzidir qadınlara, bu məlumatları toplayır. Amma bu məlumatları toplayarkən onlara anonim şəkildə, yəni adını, soyadını, konkret məlumatlarını vermədən onu paylaşılmalıdır düşünürəm ki, bu həm onun işlərinin uğurunu göstərir ki, o neçə işi aşırıb və neçə qadına kömək edib, həm də digər tərəfdən bu kimi bizim araşdırmalarımıza yardım edə bilər. Bəs onda bir məsələ çıxır ki, ola bilər ki, məsələn, eyni məlumatlar bir neçə sığınacaqda təkrarlanır və yaxud yardım mərkəzlərində və yaxud biz səhiyyə təşkilatlarından götürdüyümüz o intihar cəhdləri və s. ilə bağlı məlumatları necə bağlaya bilərik bunu? Bunun üçün koordinasiya qurumu yaradılmalıdır. Və yekunda mən istəyirdim, əgər sizə maraqlıdırsa, bir dənə deməli, bunu yandırmalı cəhd göstərim. Bir forma hazırlamışam Excel'də, həmin o formanı sizə göstərməyə çalışacağam. Deməli, Excel faylında bu məlumat bankını nümunə üçün hazırlamışdım. Təşəbbüs qruplarından biri üçün hazırlamışam və əslində bunun bütün yardım mərkəzləri, sığınacaqlar, qeyri-hökumət təşkilatları və hətta vəkillər üçün də belə düşünürəm ki, vaxtları olarsa və yaxud bir köməkçiləri onlara kömək edərsə, bunu doldurub və sonradan o datalar bizlə paylaşılsa və yaxud kollegiya, məsələn, vəkillər toplayır o məlumatı, kollegiya özü hamısını birləşdirib, məsələn, paylaşır. Bu çox böyük bir bizim üçün məlumat ola bilər. Deməli, daxili üçün onsuz da orada soyadı, adı, ata adı, ID nömrəsini daxil edir, amma məlumat paylaşanda əlbəttə ki, onları paylaşmır. Burada, məsələn, biz hansı məlumat toplaya bilərik? Az yaşlıdırmı şəxs, ondan sonra coğrafiyasını müəyyən eləmək üçün ünvanı, cinsi, genderi, çünki biz adətən kvirləri qarşı ayrı seçkilik olur və onlarla bağlı nə cinayətlər, nə heç bir zorakılıq halları ayrıca təfsilatlı şəkildə, yəni onların məlumatları üzrə bizə məlumatlar paylaşılmır. Məsələn, bu mərkəzlər o məlumatları paylaşarsa ki, məsələn, mənə müraciət edənlərdən 10 nəfərdən ikisi
kvir şəxs idi və yaxud da ki, sağlamlıq imkanları məhdud bir şəxs idi, qaçqın idi, məcburi köçkün idi. Qaçqın biz deyərkən başqa bir ölkədən bizim ölkəyə qaçıb gələnlər, məcburi köçkün isə daxili köçkünlərdən gedir söhbət. Məsələn, Əfqanistandan qaçıb gələn qaçqınla bağlı işdir və yaxud əz təminatlı şəxs idi, hamilə bir şəxs idi. Çünki bu qruplar həssas qruplardır və biz həssas qruplar üzrə kəsişən ayrı-seçkilik hallarını da qiymətləndirə bilirik belə olan halda. Və məsələn, əgər bölüşmək istəsə etnik mənsubiyyəti və dinini də bölüşə bilər və biz bu barədə də şey eləyə bilərik. Və yaxud digər demoqrafik xüsusiyyətləri, təhsili, məşğuliyyəti deyə bilərik ki, məsələn, bu qədər ali təhsilli qadın zorakılığa məruz qaldı, bu qədər təhsili olmayan qadın, bu qədər işləyən, bu qədər işləməyən qadın məsələn məruz qalıbdır. Eyni zamanda zorakılıq barəsində, məsələn, zorakılığın mən növlərini burada ayırmışam İstanbul Konvensiyasına uyğun olaraq ki, yəni psixoloji zorakılığın qurbanıdır, təqibinmi zərər çəkib, təqibdənmi, məcburi abortmu ona qarşı törədilib, məcburi sterilizasiyaya mı məruz qalıbdır və yaxud namus cinayətinin qurbanıdır və s. Yəni o kateqoriya üzrə biz məsələn hər kateqoriya üzrə bu məlumatları təfsilatlı bölüşə bilirik. Eyni zamanda bu zorakılığın tarixçəsi, ilk tarixçədir, ilk dəfədirmi, uzun illərdirmi davam edir, keçən ildənmi başlayıb, belə bir məlumatları toplaya bilərik. Bundan başqa uşaqlar barəsində ki, uşaqlar şahid olubmu o zorakılığa? Çünki uşaq şahidlər zərər çəkmiş uşaqlar deməkdir. Yəni uşaq zorakılığa görübsə, eşidibsə, onun gözü qarşısında törədilibsə, o uşaq bundan psixoloji sarsıntı keçirib, o uşaq travma alıb və o özü zərər çəkmişdir. Eyni zamanda dediyim o məsələ ki, tərəflərin münasibətlərini müəyyən edə bilməyimiz, çünki bu onun partnyorudur, əridir, arvadıdır, övladıdır, digər qohumudur bu məsələlər. Eyni zamanda aqressor, zorba barədə biz məlumatlar toplaya bilərik. Yenə onun demoqrafik xüsusiyyətlərini ki, məsələn, onun nə ilə məşğuldur, təhsili nədir, bizə müraciət tarixləri nədir, məsələn, risk qiymətləndirməsi etmişik və burada çox böyük risk görünüb. Məsələn, biz risk qiymətləndirməsi məsələn cədvəlləri var. Müəyyən eləyirik ki, tutaq ki, 100 baldan 80 bal, 90 balda. Yəni bu qadını bu vəziyyətdə əri həddindən artıq zorakılığı getdikcə artırıb, digər evdə əmlakı məhv eləyir, uşaqların gözü qarşısında zorakılıq törədir, qadın həssas vəziyyətdədir, hamilədir, az yaşlı uşaqları var və s. Və burada belə biz görürük ki, çox yüksək bir qiymətləndirmə balı üzrə risk çıxdı və onun ardınca da müəyyən edir ki, biz getdik polisə, polis nə reaksiya verdi, getdik mühafizə orderini ala bildikmi, ala bilmədik və həmin o məsələn, yerli icra hakimiyyətinə müraciət elədiyimiz tarix hansı idi? O bizə buna nə cavab verdi? Qadın buna müraciət elədi, etmədi. Məsələn, bizə müraciət edən qadınların, tutaq ki, vəkillik və yaxud da ki, sığınacaqlıq və yardım mərkəzi, onun neçəsi getmək istədi polisə, neçəsi ancaq boşanma ilə işi davam eləmək istədi. Biz onda geri çəkilmənin də müəyyən qədər öz çapımızda nisbətini verə bilirik. Bu şeyləri məsələn dövlət və qeyri-hökumət təşkilatlar birlikdə eləyə bilər, etməlidir, etsə yaxşıdır, amma yoxdursa biz bunu öz çapımızda eləyirik və bu məlumatları toplayırıq. Bizim statistika budur, mənə aid olan statistika budur. İndi dövlətin statistikasını da indi biz təxmin buna əsasən edə bilərikmi, edə bilmərikmi? Artıq düzdür, orada bir xeyli başqa məsələlər çıxır, amma paylaşmağımız çox yaxşıdır. Sonra eyni zamanda da burada dediyim kimi cinayət işləri üzrə müraciət elədik, neçə vaxta baxıldı, o cinayət işinin nəticəsi nə oldu, kompensasiya verildi, verilmədi, şəxsi sanksiyalar necə oldu və burada ardıcılıq necədir. Həmçinin də dərhal qəti imkan tədbirləri və s. və alaxır seçildimi, bunlara da biz baxıb müəyyən eləyə bilirik. Eyni zamanda o geri çəkilmənin səbəblərinə baxa bilərik ki, yazırıq ki, məsələn, o qorxurdu, getmədi hüquq mühafizə orqanlarına və yaxud da ki, onu barışdırdılar və s. və ilaxır belə bir məsələ. Bir də digər məsələn, mülki icraat qaydasında da hansı işlər həyata keçirilir. Məsələn, orada biz müəyyən eləyə bilərik ki, qadının çəkdiyi xərclər nə qədərdir? Biz bugün hüquq mühafizə orderi almaq üçün
100 manat pul ödəyirik. Uzun müddətli mühafizə orderi almaq üçün 100 manat pul ödənilirsə, bu heç də qadınların, yəni mühafizəsinə yönəlməyib. Qadın əli, ayağı yalın, evdən çıxıb qaçır və o 100 manat ödəməlidir ki, dövlət onu mühafizə eləsin də. Bu çox böyük bir biabırçılıqdır. Və onun üstünə biz bu məişət zorakılıq qurbanının boşanmasına, aliment tələb eləməyinə görə, əmlakin bölgüsünü tələb eləməyinə görə nə qədər xərcləri çıxdığını, təkcə elə dövlətə ödənilən o xərclərini yazıb, bu ortalama bu statistikanı çıxara bilərik ki, məsələn, qadınların zorakılıq qurbanı qadından xərci bu qədərdir. Məsələn, ölkədəki orta əmək haqqı ilə müqayisə edə bilərik və yaxud minimum yaşayış məbləği ilə müqayisə edə bilərik və oradan da bu rəqəmləri çıxa bilərik. Və bütün bu məlumatları biz toplayanda sonra biz müəyyən edə bilərik ki, nə baş verir, hara gedirik, nə etməliyik. Yəni bunun əsasında biz siyasətləri müəyyən edirik və hara gedirik, hara getmək istəyirik yönünə yönləndirə bilərik. Təşəkkür edirəm sizə dinlədiyiniz üçün. Mənim təqdimatım bu günlük bu qədər.